Bəzən elə olur ki, kakaodan doldururlar. Kakao yağ faizi nə qədərdir tərkibində? Kakaodan doldurur. Məsəl üçün doldurur, banandan doldurur. Yəni banan demək olar ki, meyvələrin içərisində ən kalorili meyvədir. Xurmadan doldurur, ondan sonra nə bilim xlebçidən doldurur, yulafdan doldurur. Oturub məsəl üçün baxıb hesablayıram. Bunun 100 qramında 400 kalori, 400-450 kalori var. Deyir dietikdir. Get Snickers'i də, o daha dietikdir. Yəni kalori tərkibinə o günə qoydun ki, sən bunun. Snickers bunun yanında dietik oldu. Əgər bu dietikdirsə. Ümumiyyətlə bu dietik anlayışına oturub diqqət eləmək lazımdır. Tərkibindəki qida məhsullarının sağlam olması o məhsulun hələ dietik olması demək deyil. Çünki sağlam məhsullardan da artıq çəkilər almaq mümkündür. Həmin məhsulların kalori balansına, enerji balansına diqqət etmək lazımdır. Məsələn, çərəzlər 100 qramında 600 kaloriyə qədər kalori var. Məsələn, götürək semiçka 550 kalori, 500 kalori var 100 qramında.